Dövlət Miqrasiya Xidməti fevral ayı ərzində 2021 əcnəbinin Azərbaycanda olma, habelə müvəqqəti və daimi yaşama qaydalarına əməl etmədən inzibati qanunvericiliyin tələblərini pozma halları müəyyən edilib. 1416 əcnəbinin Respublika ərazisini 48 saat ərzində tərk etməsi, 388 nəfərin isə ölkə hüdudlarından kənara çıxarılması barədə qərarlar qəbul edilib. Ötən ay ərzində olduğu yer üzrə qeydiyyatla bağlı 43.009 əcnəbinin müraciəti qeydə alınıb. Həmçinin 24 sahibkarlıq subyektində əcnəbilərin və vətəndaşlığı olmayan şəxslərin əmək fəaliyyəti üçün iş icazələrinin alınması qaydalarının pozulması halı aşkarlanıb. Xidmətin əməkdaşları maarifləndirmə tədbirləri çərçivəsində isə Bakı və Sumqayıtda görüşlər keçirib. Bakı Dövlət Universitetində Azərbaycanda təhsil alan xarici tələbələrlə görüşdə miqrasiya sahəsində nəzərdə tutulan güzəştlərə toxunulub. Sumqayıt Dövlət Universitetində isə miqrasiya proseslərinin tənzimlənməsi istiqamətində görülən işlərdən danışılıb.